İranda prezident seçkiləri ilə bağlı bir sıra yurttaşlarımız, özəlliklə xaricdə yaşayan yurttaşlar durumu təhlil eləmək üçün istifadə elətdikləri argumentlər, dayandıqları argumentlər bəzən məsələni çox bəsit formada irəli sürürlər. Deməli, bunlar İranda bu hadisənin baş verməsi, yəni prezident seçkilərinin İranda olmasını elə bir demək olar unudurlar və ya bəzən İranda olan çox hamının xəbəri olan, hamının bilgisi olan argumentləri irəli sürürlər. Misal üçün deyirlər ki, prezident kim olursa olsun onun hər hansı bir məsələyə qüvvəsi dəyişikliyə və ya hər hansı bir reforma qüdrəti yoxdur. Bu rəhbərdir ki, onu təyin eləyəcək filan. Və ya misal üçün Pizişkiyanın çıxışlarında mən rəhbərin təyin etdiyi yolu gedəcəyəm, mənim bərnaməm odur, mənim proqramım odur deyəndə bunlar onu da çox qəribə nəzərə alırlar və onun üzündən təhlillərini verirlər. Deməli, bunlar bəzən elə bir xaricdə oturub, o yaşadığı ölkələrdə bəlkə qaldıqları, uzun müddət qaldıqları nəticəsində elə bilirlər seçkilər o ölkədə gedir. Seçki İranda gedir, İranın sistemi bəllidir və orada bir adam prezident olmaq istəyir. Və bəzən şuarlara irad tuturlar, deyirlər, bütün İran məsələsi burada mətrəhdir. O durumda, o bildiyiniz kimi, o sistemin içində bir fəaliyyət eləyir. Bunu mən çox təəccüb edirəm bizim xaricdə yaşayan dostlar. Buna diqqət eləmirlər. İranda hamı bilir durum necədir, amma çıxış yolu nədir? İçəridə oturan millət çox ağır durumdadır. Millətlə bu hakimiyyətin arası çox dərin açılıbdır. Bunu doldurmaq da bu rahatlıqda deyil. Orada hər kim meydana gələn bir insan. Birincisi, bunlar təyidiyə alıb kandid ola bilirlər və ya kandidlikləri təsdiq olunur. Bu adam durub gəlib başqa şuar verə bilməz. Hətta arxada bunun düşüncəsi başqa da olsa, orada bu diplomatik formada irəliyə getməlidir. O üzdə deyən bəzi şuarlar, xaricdə biz rahat deyə bilərək, o başqa formada irəli sürməlidir. Bunlara bizim çalışqan partiyalarımız, insanlarımız da bəzən bu yanlışlıqlara yol verirlər. Bu millətin bir çıxış yoluna ehtiyacı var. Millət çıxış yolu axtarır. Hər hansı bir fürsətdən istifadə edib onu öz nəfinə dəyərləndirmək istəyir. Bu pasiv evdə oturmaqla artıq bezib və əslində burada bizim milli düşüncəli insanlarımız, xaricdə yaşayan özəlliklə partiyalarımız çox aktiv olmalıdırlar. Yəni bizim problemimizdir bu durum, bu durumdan çıxmaq. Düzdür, əsas məsələni yaradan İran rejimidir, İran sistemidir. Amma biz də burada mübarizə edirik. Mübarizə edən adam da o şəraitə görə mübarizəsini, taktikini, strategisini seçməlidir. Gücünə görə, şəraitə görə taktikini bəlli eləməlidir. İndi biz əgər müəyyən bir gücümüz varsa, bu milləti bu ağır vəziyyətdən qurtarmağa alternativlərimiz varsa, yəni tək şuar yox, əməli olan alternativləri irəli sürmək lazımdır. Bunlara məncə biz diqqət eləsək, biraz hevsələ ilə yanaşsaq, daha da nəticəsi daha da yaxşı olar. Bu bir təbii bir prosedir, yəni təbii dediyimdə bir rejim var,
Bu rejimin özünün bir siyaseti var. Bizim onun tam iç dünyasından xəbərimiz olsa da bəzi yerlər var, bizim xəbərimiz yoxdur. Orada nəzərdə alın ki, bizim türklər də bir yerdə vardılar. Onların da siyaseti var. Onlar da ölkəni qurtarmaq istəyirlər. Yəni özlər milli məsələləri düşünənlər də var. Ancaq onlar xaricdə oturmayıblar. Onlar sistemin içindədirlər. Ya gərək çıxacaq sistemin eşiğinə gedib bizim verdiyimiz şuarlar, nə bilim, futbol maçlarında gəlib bir şuarlar verirlər, sonra da gedir evə. Və ya bir imkan tapala da o şuarları gətirib meydana. İndi bugün, misal üçün, Təbrizdə Pizişkiyanın görüşündə insanlarımız futbol meç stadiyomunda deyən şuarları gəliblə orada deyirlər. Və bundan artıq necə ola bilər? Mübarizədir, indi nəticə nə olacaq? O başqa bir məsələ. Nəticə, yəni həmən biz istəyimizə yetişməyə bilərik. Amma bu bir böyük addım da atılır. Orada millət artıq şuarı mərkəzdə duyur. Orada artıq bizim adayı, yəni bizim deyəndə millətin adayı, millətin qəbul elədiyi adayı gəlir meydanda o şuarların sədasının altında çıxış edir. Burada bir ölkənin bütövlüyü məsələsində mübarizə gedir. Baxırsan, görürsən, başqa bölgələrdə gedəndə həmən insanı necə qarşılırlar. Niyə? Çünki bu əsas məsələlərə barmaq qoyur, əsas problemlərə barmaq qoyur. Bu da bizim millətin başda gələn problemləridir. O yüzden bu məsələlərdə biz biraz daha da çox həssas olmalıyıq, amma başqa düşüncələr təbiidir, hamımız bir-birimizə saygı göstərməliyik. Sonuç nə olacağını çox çətin kəsin demək olar. Amma bir məsələ önəmlidir, bizim milli məsələ, milliyyətlərin özəlliklə milli çıxarları bu rejimin əlində nə qədər çətinliklər çəkdiyi ortaya çıxır və gələcək çıxış yollarında milliyyətlərin, özəlliklə türk millətinin, Azərbaycan millətinin nə genişlikdə, nə böyüklükdə gücünün olması meydana çıxır. Və burada göstərir ki, türklərin ta meydanda olmadığı üçün hər hansı bir sonuç alınmayacaq. Bu da bizim üçün böyük bir imtiyazdır. Bizi özümüzə güvəndirir. Biz daha biraz daha da ayaqlarımızı möhkəm yerə qoyub irəliyə doğru getməyə bizə daha da çox güc verir. Eyni zamanda bu şərait hər formda dəyişə bilər. Önəmli olan biz hazır olmalıyıq. Və ən əsası məsələ, biz özümüzün də bir planımız olmalıdır. Bir üzdə görünən plan, bir də görünməyən bizim də planımız olmalıdır. Necə ki, rejimin planları var, necə ki, rejim onun üzərində işləyir və meydana da gətirir, biz də bunun qarşısında başqa bir plan çizmək üçün milləti pasiv olmağa çağırırıq. Bu məsələyə məncə çox diqqət eləmək lazımdır. Bu xəmir çox su aparacaq. Biz hazır olmalıyıq. Ən önəmlisi odur, millət aktiv formada məsələləri izləyə. Və millətin canından o qorxunu tökəcəksən ona, və eyni zamanda əgər millətin sayı, baxın, bu mitingə çıxanlar, bu prezident seçkilərində, bu Pizişkiyanın Təbrizə gəldiyində, bu formada geniş şəkildə təkcə Azərbaycanda deyil, hətta Fars bölgələrində də, bizim Qaşqay türklərinin bölgəsi Şirazda da bunlar, bu fəaliyyətlər bu formada davam etməsi bizim üçün çox önəmlidir və biz bunun yəqin arxasını tutaq.
Bu çox kəsin bir məsələdir. Burada rejimi təsdiq eləmək bizim tərəfdən, heç olmasa o milliyyətçilərin tərəfindən. Bu deyil ki, biz bu rejimə, bu hakimiyyətə biz məşruiyyət veririk və onun işlərini... Bütün danışıqlar, Pizişkiyanın bütün danışıqları, bütün çıxışlarda, indi sadə şəkildə də olsa millətə rejimin durumunu anlatmaq, ölkənin durumunun pis olduğunu anlatmaq, iqtisadiyyatın hansı duruma gəldiyini açıqlamaqdır və çıxış yollarını da eyni zamanda göstərməkdir. Durumu da, bu duruma gətirməyə də bütün hər şeyi yıxır o rejimin içində olanların, o cümlədən öz boynuna da. Bu da bir bizim üçün, yəni millət üçün bir müsbət addımdır. Əsas məsələ odur ki, biz bu mübarizənin arxasını tutaq və biz deyəndə mən deyirəm, milliyyətçi yurddaşlarımız, milli məsələni düşünən vətəndaşlarımız, Azərbaycan türkü bu durumdan çıxmaq üçün meydanda olmalıdır. Meydanda olub rejimi dəstəkləməyə yox, meydanda olub rejimi sual altına aparıb və nəhayət imkan daxilində öz haqlarını əldə edib və durumdan asılı olaraq öz gücünü hansı formada necə göstərəcək, o içəridə olanların boynundadır və onlar ən ağır vəzifəni, onlar daşırlar. O baxımdan bu məsələyə məncə çox həssas yanaşmalıyıq və son olaraq bir şey demək istəyirəm. Özəlliklə xaricdə yaşayan insanlarımıza, ədlərində media var və ya mənim kimin telefonları var, telefonlardan istifadə edirlər. Bir-birimizə qarşı hər hansı bir belə xoşa gəlməz sözləri işlətmək heç düzgün deyil. Düşüncədir, yanlış ola bilər. Bu bizim millət böyük millətdir. Sayımız 40 milyondan söhbət gedir. Düşüncələr hamının düşüncəsi bir olmaz. O yüzden millət bir-birimizə saygı ilə yanaşaq. Mən öz örnəyin kəsinliklə bu durumda meydanda olub, seçkilərdə şirkət eləməğin tərəfdarıyam. Amma o adam ki, buna qarşıdır, o yurtdaş ki, buna qarşıdır, ona xain demək, ona rejimin adamı demək və ya başqa xoşa gəlməz səviyyəsiz sözləri işlətməkdən kəsinliklə biz çəkinməliyik və ümid edirəm Azərbaycan türkü öz sözünü deyə və mən etiqadım var, son sözü Azərbaycan deyəcək, Güney Azərbaycan deyəcək, İranda yaşayan bütün türklər deyəcək.